əvvəllə keçdik o gündən digər vəslərdə. Həftəni keçdik, ili keçdik. Hətta yumruq üzərində göstərdim ki, biz ilin aylarını göstərmək üçün 12 ayımız var, bir də 4 fəsil var. O hər fəslədə 3 ay, 3 ay, 3 ay, 3 ay, 3 ay, 4 gün içində 3, 6, 9, 12, 3 sayı ilə gedə bilirik. Və yaxud da burada artıq vurmanı əzbərləyən uşaqlar deyə bilərlər ki, 4 gün üçümüz 12 il. Deməli, bir ilimizə, susan, qələm qoy kənara, bir ilimizə 12 ay düşür və bir ilimizdə 4 fəsil var və hər fəsilimizdə də 3 ay düşür. Qışa da, yaza da, yaya da, payıza da 3 ay düşür. Sübhan. Və dedik ki, həftəmizdə 7 gün var idi. 7 gündə başlayırdıq birinci günün bazar ertəsi, ikinci gün çərşənbə axşamı, çərşənbə, cümə axşamı, cümə, şənbə, bazar. Həftəmizdə dedik ki, 7 günümüz var. Bugün isə öyrənəcək ki, saat. Biz saatı bilmədən gedəcəyimiz yerə gecikərik, görəcəyimiz işləri planlaya bilməliyik. Saat bizim həyatımızda mühüm rol oynayır. Saat bizim həyatımızda mühüm rol oynayır. Diqqət burada olsun. Biz işlərimizi yəni saata görə ayarlayırıq. Harasa qonaq getməliyimizdə kimsə deyir ki, saat 3-də gəl bura. Elə bizə saat 3-də gəl. Mən saatı bilməsən həmin yerə gedib 3-də çıxa bilərəm, ya gecikərəm, ya tez getmiş olaram. İzah edəcəm. İndi baxın. Saatlar da 2 cür olur da. Elektron saatlar var. Elektron saatlar. Ortası boşa nöqtə ilə göstərilir. Məsəl üçün, telefonda göstərilən saat var. Daha çox elektron saatlar görürsünüzmü? İndi onu da hələ bu mövzunu tamamlayaq sonra. Bir də var, deməli, divar saatı. Qol saatında elektron da var, divar saatı tipində olan da var. Yəni, əqrəblərdən göstərilənlər. İndi bir dənə diqqət məndə olsun, baxın. Biz bilirik ki, bir günümüz, bax bizim bu bir günümüz var ha. Yatırıq, qalxırıq, bütün günümüz 24 saatdan ibarətdir. Neçə saatdan? Bir günümüz neçə saatdır? Bir günümüz 24 saat. Bəs bir həftəmiz neçə gün idi? Bir həftəmiz neçə gün idi? 7 gün. Bir ilimiz neçə ay idi? 12 ay. Bir ilimiz neçə fəsil idi? Yəni əvvəllərə refleks edir? 4. Bəli, 4 fəsil idi. Hər fəsilimizə neçə ay düşürdü? Hər fəsilimizə 3 ay. 3 ay. İştirak ediyor sualcaqda. Bir fəsilimizə 3 ay düşürdü. Bir ilimizdə 12 ay vardı. Bir həftəmizdə